Arif Babayevə Heydər Əliyev mükafatı təqdim olunub dəyərli izləyicilər və mükafatı ona Prezident Administrasiyasının şöbə müdürü Fərəh Əliyeva sənətkarın evində təqdim edib. Burada nə xoşuma gəldi, nə diqqətimi çəkdi, onu deyim. Yadınızdadırsa, Mədəniyyət Nazirliyinin bir qism əməkdaşı, desəm müavin də oradaydı, gedib Arif Babayevə mükafat təqdim eləmişdilər və kişini qaldırıb ayaq üstə bir 10 dənə şəklini çəkmişdilər. Bax, mükafatı belə verirlər. Oturursan böyründə bir əmin kimi, bir dayın kimi, bir el sənətkarı kimi hörmətlə, izzətlə söhbət edirsən, sonra da bax, oturduğu yerdə bir şəklini çəkirsən və təqdim edirsən ki, bəli, getdik təqdim elədik. Bu başqa məsələ. Bax, bu ayrı məsələ. Fərəh Əliyeva, deməli, Şirməmməd Hüseynovun, yəni Azərbaycanın əfsanəvi jurnalistlərindən olub, ümumiyyətlə, Cumhuriyyət tarixinin də araşdırmacısı olub, onun övladıdır, onun qızıdır. Ümumiyyətlə, bir şeyi əvvəldən, təməldən görmüş olanda, onun sonrası da belə deyə insanda çətinlik yaratmır. Amma bizdə məsələn bəzi vəzifəli olan adamlar var ki, siz bu nəyə oxşuyur? Elə bir ki, həmişə acı olmursan, birdən-birə bahalı yemək yeyirsən, mədən onu götürmür də. Bilmirlər sənətkarla necə davranmaq lazımdır, sənətçi ilə necə davranmaq lazımdır, oxuyanla necə davranmaq lazımdır. Yəni bu adam faktiki olaraq bu günləri muğam aləmində bundan üst bir adam, yəni bu sənətkardan üst bir adam, yəni Arif Babayevdən yoxdur. İndi oxuya bilir, oxuya bilmir, nədir? Təbii ki, adamın 90-a yaxın yaşı var, amma davranış belə olmalıdır. Sadə, səmimi, ondan sonra nətər deyərlər, bax bu cür. Yoxsa 90 yaşında kişini belə ayaq üstə qaldırıb, belə hərə bir qoluna girib, kişi də belə can dərdə dayanıb, elə bir yazıq, elə bir asıblar göydən. O vəziyyətdə şəkil çəkdirib paylaşmazlar. Məncə bu daha urvatlı, daha samballı bir təqdimatdır. Bir də əvvəlki fotolarla biz hazırlaşanda onu da götürə biləydik. Bir dənə fikir verin, gör necə daha belə söhbət daha şirin alınır elə bil. Bax, o sənətkarın mimikasına baxın. Əvvəlkində, deməli, Mədəniyyət Nazirliyinin nümayəndələrinin görüşdüyü fotolarda Arif Babayev elə bir ki, belə asıblar da, belə kənardan, belə yazıq, elə bir vəziyyətlədir ki, o fotolar yəqin ki, təqdim eləyə bilsə eləyərik. Yəni, burada hiss edirsən ki, söhbət də onu qane eləyir də, yəni söhbətin məğzi, məzmunu. Çünki niyə? Yenə də deyirəm, Fərəh xanım hər halda Şirməmməd Hüseynovun övladı və o mühitin içərisindən gəlmiş bir adamdır deyə. Tamamilə bir başqa bir ab-hava var da, yəni. Və Arif Babayevlə nə danışacağını, necə danışacağını, ondan sonra nə deyəcəyini də bilir. Biz fotoları tapdıqsa əgər göstərərik ya da yox. TikTok platformasından bir izahatlı bir video çəkərik, ona da baxarlar. Canlı yayınımızı izləyənlər, bir şərhlərinizə baxaq, amma varsa tamam, təqdim eləyək, zəhmət deyilsə. Baxın, indi onu təqdim eləyək, növbəti materialımıza keçərik. Sizə çox dəhşətli bir material təqdim edəcəm bunun ardınca və insanın gerçək qeyrətinin, gerçək insaniyyətliyinin yaşla bir bağlılığın olmadığının izahıdır. Həmin, baxın, bu Mədəniyyət Nazirliyinin deməli, Arif Babayevlə olan görüşündəndir. Kişini asıblar elə bil oradan, göydən. Sifətinə bir dənə baxın, cizgilərinə baxın, mimikasına baxın. Yəni, o bilir ki, onunla görüşə gələn adamlar Arif Babayevin kim olduğunu, sənətə hansı xidmətlərinin olduğunu, ondan sonra digər məsələlərdən bixəbər adamlardır. Sadəcə, belə deyək də, qapına gələn qova bilməzsən ki, görürsünüz, yəni bir dənə fikir verin də, həmin adamdır. Və digər fotoya baxın. Müqayisəli şəkildə verə bilsə çox yaxşı olardı. Bax, burada Mədəniyyət Naziri, bax, onun qoluna gələn bir duruşuna baxın, o, deyəsən, nazirin müavinidir. Yəni, bir baxın sən Allah, belə bir bəzi şeylər var, adam demək istəmir də, yəni. Burada sol tərəfdəki o xanım daha belə şey dayanıb, belə xarizmatik dayanıb. O, Arif Babayevin bursu qoluna gələn dayanmağına baxın, fikir verin, deyəsən, müavindir. Sənətkarı da bir göydən asmışsınız. Elə bir hansısa siz muzeydə bir eksponatla şəkil çəkdirilmiş kimi də, yəni münasibət yoxdur da sənətkara. İndi Fərəh xanımla Allah fotonu verin. Yəni, tam aydın olsun nə deyirəm, ondan sonra keçəcəm növbəti deməli materialımıza.
biz təqdim elədiyimi görünürmü foto? Baxın. Yəni fərq ortadadır da yəqin ki. Nə demək istədiyimi anladınız.